növbəti buraxılışıyla yeniden efirdəyik. Bu buraxılış işsizlikdən əziyyət çəkənlər üçün də bir növ iş təqdimatı olmayacaq. Belə ki, işləmək, öz kiçik bizneslərini qurmaq istəyən vətəndaşlar varsa və bunu necə bacaracaqlarını bilmirlərsə, onda ekrana yaxınlaşsınlar. Prezident İlham Əliyev işsizlikdən sığorta fondunun 2020-ci il büdcəsi haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunu təsdiq edib. Qanun aktiv məşğulluq proqramlarının və işsizlikdən sığorta ödənişinin əhatə dairəsinin genişləndirilməsinə, işçi qüvvəsinin rəqabət qabiliyyətinin artırılmasına xidmət edir. Bu məqsədlə fondun bu ilki büdcəsindən müvafiq istiqamətlər üzrə xərclərin artırılması planlaşdırılıb. Belə ki, işsizlikdən sığorta ödənişi alanların sayının bu il üçün artıq 20 minə çatdırılması nəzərdə tutulur. Qanun bu məqsədlə fonddan cari il üzrə ayrılması nəzərdə tutulan vəsaitin 5 milyon manat artırılaraq 10 milyon manata çatdırılması nəzərdə tutur. Ümumilikdə 23 milyon manat əlavə vəsait, yəni cəlb olundu ki, bu da işsizdən sığorta fondunun 2019-cu il üzrə qalıq vəsaitləri hesabına həyata keçirildi. Bununla yanaşı əvvəllər işsizdən sığorta ödənişi əmək məcəlləsinin 70 A və B bəndlərinə uyğun həyata keçirildi. Bu da iş yerlərinin ixtisarı və müəssisənin ləğvi ilə əlaqədar idi. Beləliklə, yeni qanun müddətli əmək müqaviləsinin müddətinin bitməsi ilə bağlı əmək müqaviləsinə xitam verilmiş şəxslərə də sığorta ödənişinin verilməsini nəzərdə tutur. Bu zaman şəxsin müddətli əmək müqaviləsi üzrə ən azı 3 il fasiləsiz iş stajı olmalıdır. Eyni zamanda müddətli əmək müqaviləsinin müddətinin bitməsi ilə bağlı əmək müqaviləsinə xitam verilmiş şəxslərə sığorta ödənişi minimum əmək haqqı qədər və 3 ay müddətinə ödəniləcək. Burada bizim ilkin hesablamamıza görə ölkə üzrə bu rəqəm 35-40 mini əhatə edəcək ki, bununla da işsizdən sığorta ödənişi alan şəxslərin əhatə dairəsi genişlənəcəkdir. Ümumiyyətlə, bildiyiniz kimi, Cənab Prezidentin müvafiq fərmanı ilə Dövlət Məşğulluq Xidmətinin bazasında Dövlət Məşğulluq Agentliyi yarandı və burada optimallaşma çərçivəsində bizim əvvəllər Respublikanın bütün rayon və şəhərlərində mövcud olan məşğulluq mərkəzlərinin bazasında ölkə üzrə 22 belə ərazi məşğulluq mərkəzləri yaradıldı. Hal-hazırda ərazi məşğulluq mərkəzləri artıq tam fəaliyyətə başlamışlar, formalaşdırılmışdır həmin mərkəzlər. Bu mərkəzlər vasitəsilə artıq vətəndaşlara daha keyfiyyətli xidmətin göstərilməsi, xidmətin modernləşdirilməsi istiqamətində işlər aparırıq. Optimallaşma çərçivəsində həm bizim orada fəaliyyət göstərən əməkdaşlarımızın əmək haqqlarının artırılması, onların daha modern və çevik xidmət göstərilməsi üçün, onlar üçün şərait yaradılması, onlar üçün təlimlərin keçirilməsi, bu istiqamətdə beynəlxalq təcrübənin Azərbaycana gətirilməsi və beynəlxalq təcrübə əsasında modern və çevik məşğulluq xidmətlərinin göstərilməsinə başlanacaqdır ki, bu da vətəndaş məmnunluğunu artıracaq və dostla birlikdə fəaliyyət göstərən məşğulluq mərkəzləri əhaliyə daha yaxşı xidmət göstərəcəkdir. Məşğulluq agentliyinin göstərdiyi xidmətlərinin daha da rəqəmsallaşdırılması üçün işlər aparılır. Daha konkret isə burada sistemlərin yenidən qurulması, sistemlərin daha təkmil şəkildə həyata keçirilməsi və vətəndaşların həmin sistemlərə əlçatanlığının həll olunması və burada göstərdiyim kimi işsizdən sığorta ödənişinin proaktiv şəkildə həyata keçirilməsi, yəni bu nə deməkdir? Bu deməkdir ki, işsizdən sığorta hüququ yaranan vətəndaş artıq heç bir yerə gəlmədən ona müvafiq mobil və digər vasitələrlə SMS ismarışla göndərilmək və onların yarandığı hüquqdan artıq istifadə eləməsi onların heç bir yerə getmədən həll olunacaqdır. Onlar üçün müvafiq kartlar sifariş veriləcəkdir və onlara deyiləcək ki, siz müvafiq bank və digər orqanlar vasitəsilə həmin kartları əldə edə bilərsiniz.
2016-cı ildən icrasına başlanılan özünü məşğulluq proqramının da xərclərinin 15 milyon manat artırılaraq 78 milyon 735.400 manata qədər artırılması nəzərdə tutulub. Belə ki, 2020-ci ildə ötən ilə nisbətən daha çox 12 min nəfərin proqrama cəlb olunaraq kiçik ailə müəssisələrinin yaradılması planlaşdırılır. Proqram əsasən daha çox sosial müdafiə, xüsusi ehtiyacı olan da kəsb üzərində çətinlik çəkənlər üçün, yəni bu kateqoriya olan insanlara üstünlük verilir. Proqram bir neçə mərhələdən ibarətdir. İlkin mərhələdə vətəndaş proqrama qoşulmaq üçün müraciət edilir ərazi məşğul mərkəzi üzrə və proqrama müraciət etdikdən sonra artıq növbəti mərhələdə həmin şəxslər təlimlərə cəlb olunur və qeyd edim ki, pandemiyalara qədər Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 2020-ci ildə artıq təlimlər keçirilmədən vətəndaşların özünə məşğul proqramına cəlb edilməsi nəzərdə tutulub. Yəni bu barədə Nazirlər Kabineti qərar verib və həmin şəxslər artıq pandemiya, yəni xüsusi karantin rejimi bitdikdən sonra həmin şəxslər yenidən təlimlərə cəlb olunacaqlar. Növbəti mərhələdə isə biznes planları uğurlu hesab edilən özünə məşğul proqramına cəlb olunmuş vətəndaşlara seçdikləri sahələr üzrə mal və materialların təhvil verilməsi prosesidir. Və qeyd edim ki, mal və materiallar vətəndaşa 2 il müddətində müqavilə bağlamalar verilir və 2 il müddəti ərzində də mütəmadi olaraq o həmin şəxslərin monitoring aparılır. 2 il müddətindən sonra həmin vətəndaş istifadəsindən verilmiş əmlakı təyinat üzrə istifadə edibsə, bir dəfəlik həmin şəxsin əmlaklar mülkiyyətinə çevrilir. Və qeyd edim ki, bugünkü günə qədər artıq 5000 nəfərdən çox vətəndaşımız proqrama cəlb edilib və onlardan 970 nəfəri əlilliyi olan şəxslərdir, 660 nəfəri məcburi köçkünlərdir, 87 nəfər şəhid ailəsinin üzvüdür, 78 nəfər isə cəza çəkmə müəssisəsindən azad edilmiş şəxslərdir, yəni proqrama cəlb olmuş vətəndaşlardan. Ümumilikdə, yəni özünəməşğulluq proqramı ilə bərabər Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən keçirilən digər layihələr də var özünəməşğulluq proqramı çərçivəsində. Belə ki, bu illəri Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi və Dünya Bankı ilə birgə bir əməkdaşlıq nəzərdə tutulub ki, bu əməkdaşlıq çərçivəsində daha 2000 nəfər vətəndaşlar özünəməşğulluq proqramına cəlb ediləcək. Eyni zamanda da hər il olduğu kimi Heydər Əliyev Fondunun Regional İctimai İnkişaf Birliyi ilə də bir Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin bir əməkdaşlığı var. Həmin əməkdaşlıq çərçivəsində də bu il 250 nəfər vətəndaşımızın intensiv bağ və bostanların salınması nəzərdə tutulub proqram çərçivəsində. Və eyni zamanda da BMT-nin birgə inkişaf proqramı ilə birgə əməkdaşlıq var, hansı ki əhalinin sosial cəhətdən həssas qrupları üçün layiqli və inklüziv iş yerlərinin yaradılmasına texniki dəstək layihəsi adlanır. Yəni bu layihədə sırf 500 nəfər respublika üzrə 500 nəfər əlilliyi olan vətəndaş, yəni 500 nəfər vətəndaş özünəməşğulluq proqramı çərçivəsində bu layihədə cəlb olunaraq seçdikləri sahələr üzrə əmlaklarla təmin olunacaq. Qeyd edim ki, özünəməşğulluq proqramında istehsal və xidmət sahəsi üzrə 38 növ istiqaməti var, yəni iqtisadiyyatın sahələri var. Kənd təsərrüfatı isə 4 sahədən ibarətdir. Vətəndaş bilik bacarıqlarına təcrübəsinə uyğun müraciət edir və həmin sahələrdir seçərək öz kiçik biznesini belə deyək, qurmaq üçün müraciət edir. Keçən il payız aylarında özünə məşğulluqla müraciət elədim ki, bir 5-6 ildir bu işlə məşğulam. Kuxna meybel işi ilə məşğul olduq. Mən özünə məşğulluğa müraciət elədim payız aylarında. Hasan noyabr ayında bir ay təlimdə olduq. 12 dənə dərslə təlimdə olduq. Və müraciət elədim. Hasan 2020-ci ilin fevral ayının 9-unda bu dəzgahı mənə verdilər. İşimiz yüngülləşdi. Elə bütün meybeli, hərsə bir 50-60% bu dəzgahdan keçir. Meybelin doğranması, keçirlənməsi, hər şey elə bu dəzgahın hesabına olur da. Buna da gücümüz çatmırdı almağa. Dövlət qayıqçına ehtiyacımız vardı. Dövlət bizə qayıqı göstərdi, sağ olsun. Mən çoxdan bu işlə məşğulam, 20 ildən çox, bəli. Ancaq ki, işitdim, televizyada dedilər ki, belə bir layihə var, yəni ki, gedib oxuyub
hökumət sənə kömək eləyə bilər, yəni ki, maşın verə bilər, yəni ki, öz yerimi aça bilərim, bizneslə məşğul ola bilərim. Mən də getdim, oxudum 3 ay, oxudum, intamını da verdim. Sonra da gözlədim, çağırdılar, sağ olsun da maşınkaları verdilər. Maşın, stol, iti, hər şey verdilər mənə. Yəni ki, mən də öz biznesimi açdım, ateliyeni açdım, hariyyəndə götürdüm. Şekildən çoxdur, bu maşınkaları mənə veriblər. Sağ olsunlar, yəni işləyirəm. Pistör, yaxşıdır. Razıyam. Məşğulluqda önəmli rola malik olan ödənişli ictimai işlər çərçivəsində sosial işçilərin sayının təqribən 2 dəfə artırılması da planlaşdırılıb. Təsdiq edilən yeni qanun bununla bağlı olaraq fonddan ayırmaların 1 milyon manat artırılaraq 3 milyon manata çatdırılmasını nəzərdə tutur. İşsizlikdən sığorta fondu vəsaiti hesabına həyata keçirilən digər aktiv məşğulluq tədbiri də məşğulluq haqqında qanuna uyğun olaraq sosial iş yerlərində əmək haqqının bircə maliyyələşdirilməsi layihəsidir. Bu layihə əvvəllərdə mövcud idi, bu proqram əvvəllərdə mövcud idi, lakin proqrama müraciət edən işə götürənlərin burada iştirakı üçün biraz çətin idi. Amma indi yeni təsdiq olunmuş qaydalara uyğun olaraq, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 244 nömrəli qaydalarına əsasən daha da orada iştirak etmək üçün şərtlər daha da asanlaşdırıldı və hal-hazırda bizə müraciət edən işə götürənlərin sayı artmaqdadır və bununla yanaşı biz işə götürənlərə müvafiq elanla işə götürənlərin məlumatlandırması üçün Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saytında, yəni səhifəsində müvafiq elanlar da yerləşdirəcəyik ki, digər işə götürənlər də bu aktiv məşğulluq tədbirindən, yəni onun asanlaşdırılması, təkmilləşdirilməsi, əl çatanlığı baxımından daha da təkmilləşdirilməsi üçün məlumatlar olsun ki, bizə müraciət eləsinlər. Biz burada həm işə götürənləri, həm də işsiz və iş axtaranları məlumatlandıracaq. Əvvəllər əgər işə götürənlər bu aktiv məşğulluq tədbirindən istifadə üçün onlar üçün çətin idisə, həmin işə götürənlər üçün daha asan, daha çevik mexanizm yaradıldı ki, həmin işə götürənlər də bizə müraciət etdikdə biz həmin iş yerlərinin təqdim etdikləri vakansiyaların maliyyələşdirilməsini işdən sığorta fondu vəsaitli həyata keçirməsinə başlayacaq. Proqrama müraciət işə götürənlər dövlət və bələdiyyə istisna olmaqla bütün işə götürənlər proqrama müraciət edə bilər. Bir il fəaliyyəti olan, burada şərt olunmalıdır ki, bir il fəaliyyəti olan və vakansiyaları bizim vakansiyalar bankında yerləşdirən işə götürənlər layihədə iştirak edə bilərlər. Dövlət Məşğulluq Agentliyi tərəfindən işsiz və iş axtaran şəxslərin əmək bazarında rəqabət qabiliyyətinin artırılması, eyni zamanda məşğulluğun təmin olunması ilə bağlı bir sıra aktiv məşğulluq tədbirləri həyata keçirilir ki, onlardan ən önəmlisi peşə hazırlığıdır. Bu baxımdan fondun işsiz şəxslərin peşə hazırlığı üzrə cari il üçün xərclərinin 2 milyon manat artırılaraq 7 milyon manata çatdırılması da yeni qanunda əksini tapır. Peşə hazırlığı işsiz şəxslərin deməli, əmək bazarında mövcud iş qabiliyyətini itirdikdə, əvvəlki peşəsi ixtisası üzrə işləmək qabiliyyətini itirdikdə və yaxud da ki, onlara uyğun, mövcud peşəsinə uyğun olaraq münasib iş tapmaq mümkün olmadıqda, onların yeni peşə ixtisasına yiyələnməsi və yenidən hazırlanmasını təmin etmək üçün həyata keçirilir. Bu istiqamətdə Dövlət Məşğulluq Agentliyinin tabirliyində Bakı şəhərində, Göyçayda və Gəncədə regional peşə hazırlıqları mərkəzləri fəaliyyət göstərir. Həmin kadr hazırlığı prosesi, həmin peşə hazırlıq müəssisələri vasitəsilə eyni zamanda peşə təhsili üzrə Dövlət Agentliyinin tabeliyində olan, yəni Təhsil Nazirliyinin tabeliyində olan peşə hazırlığı, peşə təhsili müəssisələri vasitəsilə həyata keçirilir və bizim onlara sifarişlərimiz əsasında həmin qurumlar tərəfindən müvafiq peşə ixtisaslar üzrə kadr hazırlığı həyata keçirilir. Deməli, keçən il 2019-cu ildə Dövlət Məşğulluq Xidməti Agentliyinin tərəfindən 3168 nəfər peşə hazırlığı kurslarına cəlb olunmuşdur ki, onlardan 1454 nəfəri Bakı, 869 nəfəri Göyçay və 291 nəfəri isə
Naxçıvan Regional Peşə Hazırlığı Mərkəzi tərəfindən həyata keçirilib. 474 nəfərin kadr hazırlığı Peşə Təhsili üzrə Dövlət Agentliyinin tabeliyində olan Peşə Təhsili müəssisələrində həyata keçirilib ki, bunların içərisində də 122 nəfəri cəza çəkmə müəssisəsində fəaliyyət göstərən peşə müəssisələrində azadlığa çıxacaq cəza çəkmə müəssisəsində hazırda olan, lakin cəza çəkmə müddətinin bitməsinə 3 aydan bir qədər, 3 aya qədər müddət qalan cəza çəkmə müəssisəsində olan məhkumların gələcəkdə məşğulluğunu təmin etmək məqsədi ilə birbaşa həmin cəza çəkmə müəssisəsində həyata keçirilən deməli, kadr hazırlığı, peşə hazırlığı tərəfindən hazırlanmışdır. Bu, əsasən biz peşə hazırlığı prosesi Dövlət Məşğulluq Agentliyinin həyata keçirdiyi kütləvi peşələrdir. Yəni, bunlar istehsal sənayi, eyni zamanda xidmət sahələrini əhatə edən peşə istiqamətləri üzrədir və bu istiqamətdə biz daha çox işə götürənlərin tələblərini nəzərə almağı və onların sifarişləri əsasında həyata keçirilməyi planlaşdırılır və bu kurslar daha çox əmək bazarının belə deyək də yönəlik peşə hazırlığı kurslarıdır. Qısa müddətlidir. Təhsil müddəti buradakı kurslarda adətən 3 ay müddətində həyata keçirilir və tədris müddətində işsiz şəxslərə hazırda ölkə üzrə müəyyən olmuş minimum aylıq əmək haqqı məbləğində 250 manat məbləğində təqaüd ödənilir. Bu işsizlik sığorta fondunun vəsaitləri hesabına ödənilir. Amma bilirsiniz ki, müasir əmək bazarında istiqamətlər yeni innovativ texnologiyaların, alətlərin, istehsal və xidmətlərin həyata keçirilməsi üzrə müəyyən innovativ texnologiyaların tətbiqi kadr hazırlığı prosesinə də, yəni əmək bazarının iştirakçılarının olan tələbləri də yeni çağırışlar formalaşdırır, yeni tələblər formalaşdırır. Artıq bilirsiniz, ölkəmizdə bir əmək bazarı, bir qlobal əmək bazarının bir iştirakçısıdır. Ölkəmizdə davam edən qlobal layihələr həyata keçirilir. Transmilli şirkətlər cəlb olunur ölkədəki bu layihələrin icrasına. Burada düzgün neft və qaz sektorlarına bağlı, logistika ilə bağlı layihələr var ki, bu layihəyə cəlb olunan transmilli şirkətlər də kadr hazırlığı prosesində özlərinin tələblərini formalaşdırırlar. Onlar o şirkətlərin özlərinin müəyyən kadra bağlı müəyyən standartları var. Onlar eyni zamanda həmin hazırlanmış kadrların həmin keyfiyyət və digər baxımdan standartlara cavab verməsini tələb edir. Eyni zamanda o kadr hazırlığının prosesini həyata keçirən müəssisələrin özünün müəyyən bir keyfiyyət standartlarına cavab verməsini tələb edir. Bu baxımdan da müasir çağırışlara cavab verir. Dövlət Məşğulluq Agentliyi də tabelində olan peşə hazırlığı müəssisələrinin beynəlxalq müəssisələrini bitirən müdavimlərin sertifikasiya üçüncü tərəf, yəni beynəlxalq akreditasiya qurumları tərəfindən sertifikatlaşdırılmasının həyata keçirilməsini və həmin müəssisələri ISO standartlarının tətbiqini və belə deyək də sertifikatlaşmanın tətbiq edilməsi ilə bağlı növbəti il üçün planlaşdırmışıq və bu istiqamətdə biz artıq fəaliyyətə başlamışıq. Belə, işsizlikdən əziyyət çəkənlər üçün yaradılan şəraitə bir də realın obyektivindən baxdıq. Mənim çatdıracaqlarım isə bu qədər idi. Növbəti buraxışlarda görüşənə qədər.